Yaşasın Cənubi Azərbaycan Respublikası. Güney Azərbaycandakı son hadisələr əslində Məhsa Əmininin ölümündən sonra başlayan isyanın nəticəsində deyil, bu yüzillik bir mübarizənin, yüzillik əsarətin və ayrı-seçkiliyin Güney Azərbaycanın yansımalarının bir sonucudur. Biz bundan öncə də Güney Azərbaycanda ayaqlanmanın şahidi olduq. Bir çox şəhid verdi, insanlarımız həbsə atıldı, bir çox insanımız yaralandı. Demokrat azın xəbərinə görə bu fikirləri Təbriz Tədqiqatlar Mərkəzinin rəhbəri Rıza Heyyət Reaksiya TV-nin canlı efirində səsləndirib. Onun sözlərinə görə bu gün Cənub Azərbaycan bilir ki, bu dəfə öz müqəddəratını təyin etməlidir. Yəni Cənub Azərbaycan üçün bundan gözəl fürsət ola bilməz. Tarixi şərait yaranmış. Azərbaycan Respublikası, Quzey Azərbaycan Respublikası hər zamankından daha güclüdür və Cənub Azərbaycanın yanındadır. Türkiyə dövləti ilə birlişdir hərəkət edir. Dünyada elə bir şərait yaranıb ki, İran rejiminə qarşı çox ciddi təpki var. İran rejimi həm içərədən çürümüş, həm də insanlar o qədər məmnuniyəsiz, narazıdırlar ki, rejimi yıxmağa əl bir olublar. Biz bunu təkcə Günəy Azərbaycanda deyil, İranın hər yerində hiss edirik. Uzun illər İranı araşdıran, oradakı vəziyyəti təqib edən biri kimi Əminliklə deyə bilərəm ki, İranda rejim dəyişiliyi kəskindir. Nə daxildə, nə xarisdə bu rejimi saxlamağa qadir olmayacaq. Heyətin fikrincə, Güney Azərbaycan sağlam addımlarla bu tarixi fürsəti dəyərləndirməlidir. Sağlam addımlarla həyacana qapılmadan, doğru düzgün plan əsasında Güney Azərbaycanın müstəqilliyini, Güney Azərbaycanın öz dövlətini qurmasını tək sıxış yolu olaraq görürük. Bunun üçün əlimizdən gələni edirik. İrandaçı aktivistlərlə çox yaxın münasibətimiz var və onlar da Cənubi Azərbaycanın öz müqəddəratını təyin etməsini istəyirlər.